Hansızdan kanalıma çatmasınızı bu günləri sizlərlə yeni mühtəşəm bir video ilə bərabər qarşınızdasınız. Bu günləri bilirsiniz ki ayın 21-i Qarabağ Molde oyunu var idi və bu gün də biz o Qarabağ Molde oyununa gedirik. Ona bilet almışam. Avropa Liqasının qrup mərhələsinin ilk oyununa dostlar çıxacaq bu gün Qarabağ. Ümid edirəm ki qalib gələcək. İndi gedirəm Tofiq Məhrəmov stadionuna. Tofiq Məhrəmov stadionunda çəkilişə davam edəcəm. Sağ olun. We'll be right back.
Osman Kore ile bu maçta Karaman gol bile galip geldi. 1-0. Hücum Karaman destek olan siz Azarkeşler. Ve dostlar, oyunumuz bitti. 1-0 Qarabağ Molde'ni məğlub elədi. Ümid edirəm ki, videomu bəyəndiniz. Çox uzun bir video eləyə bilmədim. Üzürlü sayın, çünki çox belə bilmədim də nə vaxt qollar olacaq. Bir dənə də hələ qol var, onu da çəkmişəm. O da təsadüfən də görəcəksiniz. Dostlar, təsadüfən oldu. Əgər bu tərzdə videoların daha çox gəlməsini, aşağıdan bəyənməyi, kanalıma da abunə olmağı yaddan çıxartmayın. Sağ olun. Salamat qalın. Diğer futbol videolarında görüşürüz. Sağ olun.